Mən Əhmədov Sənan Fadoğlu, Gizir Əhmədov Sabol Fadoğlu'nun böyük qardaşıyam. Şəhid Gizir Səbuhi Əhmədovdan vəzifə dəyişikliyinə görə 6000 manat rüşvət istənildiyini deyən qardaşı Sənan Əhmədovun üzr videosu yayılıb. Sosial şəbəkələrdə yayılan videoda Sənan Əhmədov qardaşından rüşvət istənilməsi ilə bağlı dediklərini təkzib edib, pulun başqa səbəblərdən lazım olduğunu bildirib. Xatırladaq ki, Sənan Əhmədov qardaşının vəzifəsinin artırılması üçün bankdan 6000 manat kredit götürərək rüşvət verdiyini bildirmişdi. Şəhid qardaşı ilə bağlı dediklərini tanınmış idmançı Kamil Zeynalov ictimailəşdirmişdi və bu xəbər cəmiyyətdə geniş rezonans doğurmuşdu. Mən Əhmədov Sənan Fadoğlu, Gizir Əhmədov Sabol Fadoğlu'nun böyük qardaşıyam. Sosial şəbəkələrdə yayılmış bu vəzifə dəyişikliyinə görə verdiyi 6000 manat məsələsinə toxunmaq istəyərdim. Onu araşdırdım, aydınlaşdırdım ki, yəni onun vəzifə dəyişikliyinə heç bir aidiyyəti yox idi. Ailə daxili məsələlərə görə gedibdi. Və çox xahiş eləyərdim diqqətinizə görə, çox sağ olun, amma yəni bu məsələləri qaldırıb ailəmizi də qardaşımın ruhunda incitməyək. Hər şeyə görə çox sağ olun. Allah bütün şəhidlərimizə rəhmət eləsin.